Salam hörmətli AK qrupun dəyərli izləyicilərim, bugün sizlərə super bir torpaq sahəmizi təqdim edəcək. Deməli, torpaq sahəmiz Balakən rayonunun Aspetrol yanacaq doldurma məntəqəsinin tam arxa tərəfində yerləşən küçələrinin birində yerləşir. Gördüyünüz bu torpaq sahəsidir. Ümumi sahəsi 5 sota qədərdir. Yəni 4 tam onda 7 sot ümumi sahəyə malikdir. Gözəl bir ərazidir. Belə deyim, 16 metr yola düşən hissəsi vardır və əlavə olaraq 30 metrə qədər də arxa tərəfinə düşən hissəsi vardır. Deməli, kupçalıdır. Bütün sənədlər də əldədir. Qeydiyyat notarial qaydada asan xidmətdə aparılacaq. Heç bir çətinlik çəkmədən əmlakınızı alaraq adınıza keçirə bilərsiniz. Deməli, kupçada məqsədli təyinatı da dostlar, həyət yanı torpaq sahəsidir. Yəni, torpağı aldıqdan sonra, alqı satqı olunduqdan sonra gözəl bir evin inşasını gördüyünüz möhtəşəm torpaq sahəsində apara bilərsiniz. Hər bir tərəflərdə yeni evlər inşa edilmişdir. Qonşuluqlarla əhatə olunmuşdur bu ərazilər. Yəni, gözəl bir yerdə, gözəl bir torpaq sahəsi axtaranlar buyursunlar, ekrandakı nömrələri yığsınlar. Ekrandakı nömrələr AK Qrup şirkətin nömrələridir. Onu da nəzərinizə çatdırım ki, ekranda gördüyünüz 4 nömrənin 4-ündə də WhatsApp mövcuddur dostlar. WhatsApp vasitəsilə əlaqə saxlaya bilərsiniz və yaxud da ki, bütün sosial şəbəkələr vasitəsilə AK Qrupun hesabına girərək bizimlə əlaqə saxlaya bilərsiniz. Deməli dostlar, torpaq sahəmiz bu torpaq sahəsidir. Bir çox üstünlükləri vardır. Üstünlüklərinin bir neçəsini sizlərə təqdim edim. Deməli, belə deyim dostlar, qarşı tərəfindən keçən qaz xətlərinin tam şəkildə, yəni yol üçün, darvaza üçün yerləşdirilmiş müəyyən hissəsi vardır. Bu barədə əlavə, belə deyim, çətinliyiniz olmayacaqdır. Bu barədə əlavə rasxodlarınız olmayacaqdır. Dağ panoramalıdır. İndi sizlərə ümumi hər bir tərəfin video görüntüsünü təqdim edəcəm. Bəyənərsinizsə ekrandakı nömrələri yığa bilərsiniz. Əlavə olaraq onu da nəzərinizə çatdırım ki, su, qaz, işıq bu barələrdə, yəni bu ərazilərdə, hər bir tərəflərdə, yəni çətinlik olmayacaqdır o barədə. İndi keçək ümumi hər bir tərəfləri ilə sizləri tanış edim. Buyurun, baxaq. Deməli dostlar, gördüyünüz kimi dağ panoramalıdır. Yəni ekoloji cəhətdən çox təmiz bir havası olan bir yerdir. Bir çox İAŞ obyektlərə yaxın bir ərazilər hesab olunur bu ərazilər. Belə deyim, yaxınlıqda yanğın söndürmə məntəqəsi vardır. Balakən rayon təhsil şöbəsi vardır. Aspetrol yanacaq doldurma məntəqəsi vardır. Yəni bir çox İAŞ obyektlərə yaxın bir ərazidir. Həm də ki, gördüyünüz kimi tam şəkildə dağ panoramalıdır. Yəni torpaq sahəmizin arxa və yan tərəfləri dağ panoraması vardır. Torpağımız da gördüyünüz kimi bu torpaq sahəsidir. Qaz xəttinə baxa bilərsiniz dostlar. Yəni qazın ümumi darvaza üçün nəzərdə tutulmuş yeri də hazırdır. Bu barədə əlavə rasxodlarınız olmayacaqdır. İşıq xəttləri qeyd etdiyim kimi tam qarşısından keçir. Yəni bir çox üstünlükləri olan yerdir bu. 4 tam onda 7 sot, yəni belə deyək, 5 sota qədər ümumi sahəyə malikdir. Qiymət də 1 sotu 3000 manat olmaq şərti ilə satışa çıxarılmışdır. Yəni qiymət sondur. Çünki bu gördüyümüz torpaq sahəsi bazar qiymətinə uyğundur dostlar. Yəni bizdə də bazar qiymətinə uyğun olan torpaqlı sahələri bizim tərəfimizdən satışa çıxarılır və bütün sənədləri də qaydasındadır. Yəni AK Qrup şirkəti satışa çıxarmazdan qabaq bütün sənədləri yoxlayır və sonradan satışa çıxarır və satışını bazar qiymətinə uyğun olarsa həyata keçirir. Deməli, torpaq haqqında bütün məlumatları sizlərə verdim. Qeyd etdiyim kimi Balakən rayon Aspetrol yanacaq doldurma məntəqəsinin arxa tərəfində yerləşən 5 sota qədər olan gözəl bir torpaq sahəsidir. Digər tərəfdən torpaq sahəmizin ümumi qarşı tərəfinin görüntüsünə baxa bilərsiniz. Yəni tam deməli yan tərəfi də ümumi asfalt yoldur. Qarşı tərəfi də tam şəkildə asfaltlanmışdır. Yəni gözəl bir yerdir. Əlaqə saxlamaq istəsəz və yaxud da torpağa baxış keçirmək istəsəz şirkətimizlə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun. Hər birinizin diqqətinizə görə minnətdarıq. Bizim YouTube kanalımıza abunə olmağı unutmayın dostlar. İzləyin bizi, izləyin ki, əmlak axtaran dostlarınız axtardıqları əmlakı AK Qrup şirkətində tapsınlar. Minnətdaram.